Yəni bugün müxalifət xalqa xəyanət eləyibdir və onun hesabına həmin kommunistlər, həmin insanlar yenə də hakimiyyətdədir. Yəni istər başda dini sistemdə olsun, keçmiş Allah şükür, kommunist Allah şükür, indi demokrat Allah şükür olur. Keçmiş nə bilmi, kommunistlər yenə də dövlət başındadırlar və bunlar yenə də bağışda gedən demokratlar adlanırlar. Xalqın demokratik oğlanlarında ya qovurlar buradan, ya uzaqlara qovurlar, ya məhv eləyiblər burada. Və heç bir cəmiyyətdə belə bir şey yoxdur. Bugün Azərbaycanda artıq xalqın içində belə bir söhbət gedir ki, dövlət yoxdur. Hərə öz bildiyini eləyir. Əgər bir yerdə hərə öz bildiyini eləyirsə, bu böyük bir faciədir və bu faciəni dövlət məqamlarında olan milli insanlar, xalqı sevən insanlar fikirləşməlidirlər.